Salam əleykum. Deməli, Əcəmidəyik. Əcəmidə, Əcəmi molun arxasında və belə 5-in 5-ində 42 kvadratlıq 2 otaqlı tam əşyalı mənzil satılır. Bizə də göstərəcəm sizə. Bax, bu kuxnasıdır. Paltar yamaşın soyucu hamısı qalacaq mənzildə. Mənzildə bax nə görürsüz? Hamısı gəlib qalacaq. Bu da balkonudur. Balkon hissəsidir. Göstərəcəm sizə. Bax, buranı, bura. Aha, bura bir otaqdır. Gördüyünüz kimi. Bu da bir kladovkasıdır. Ayaq yolusunu da göstərəcəm sizə. Bu da ayaq yolusudur. Deməli 5-in 5-ində 2 otaqlı fransız layihəli əşyalı mənzildir. Qiyməti 128 mindir. Sənəddə kupçadır. Satılır. İnşallah arzılarımızı gözləyirik. Kanalıma da abunə olmağı unutmayın. Baxın, belə bir dənə mənzilimiz satılır. Qiyməti 128 mindir. Əcəmolun arxasında 5-in 5-ində 2 otaqlı mənzildir. Arzılarımızı gözləyirik orada.